Noyabrın 13-də medianın inkişaf agentliyində Albaniya Respublikasının Media və İnformasiya agentliyinin baş direktoru Alteo Husi ilə görüşü keçirilib, tərəflər arasında anlaşma memorandumu imzalanıb. Mediadan RTV verilən məlumata görə görüşdə medianın inkişaf agentliyinin icraçı direktoru Əhməd İsmailov media sahəsində məsul qurumlar və media subyektləri arasında təcrübə mübadiləsinin aparılmasının və birgə layihələrin həyata keçirilməsinin ümumilikdə uzun müddətli qarşılıqlı səmərəli əməkdaşlığın qurulmasının önəmini diqqətə çatdırıb. Dezinformasiyaya qarşı mübarizə və media savadlılığının artırılması istiqamətində səylərin gücləndirilməsinin vacibliyini vurğulayıb. Albaniya Respublikasının Media və İnformasiya Agentliyinin baş direktoru Alteo Husi görüşün təşkilinə görə təşəkkürünü bildirib. Səmərəli və faydalı tərəfdaşlıq münasibətlərinin qurulmasının informasiya sahəsində mövcud çağırışlara uyğun birgə tədbirlərin görülməsinə və yeni media formatlarının tətbiqinə imkan yaradacağını vurğulayıb. Bu sahədə effektiv təcrübələrin paylaşılmasının zəruriliyi məsələlərinə toxunub. Daha sonra Azərbaycan Respublikasının Albaniya Respublikasında fövqəladə və səlahiyyətli səfiri Anar Hüseynovun iştirakı ilə Media İnkişaf Agentliyi və Albaniya Respublikasının Media və İnformasiya Agentliyi arasında media və kommunikasiya sahəsində ən yaxşı praktikanın bölüşülməsi, məlumat və təcrübə mübadiləsi, qarşılıqlı fayda və maraq kəsb edən təşəbbüs və layihələr üzrə tərəfdaşlığın genişləndirilməsi, müvafiq sahəyə məsul rəsmi şəxslərin və ekspertlərin qarşılıqlı səfərlərinin təşviqi kimi əməkdaşlıq formalarını nəzərdə tutan anlaşma memorandumu imzalanıb.